3. Salam, Real izleyicisiniz. 2 fevral Azərbaycan Gənclər Günü münasibətilə bugün Dövlət Miqrasiya Xidmətinin inzibati binasında miqrasiya könüllərinə həsr olunmuş təqdimat, miqrasiya könüllərinə həsr olunmuş klipin və himnin təqdimatı keçirilir və hazırda 43 günlük müharibədə qazandığımız qələbə münasibətilə bir dəqiqə sükutdan sonra xidmət rəisi Vüsal Hüseynov giriş nitqi ilə çıxış edir. Sabahları bildiyiniz kimi Gənclər günüdür. Ona görə bugünkü tədbirin iki məqsədi var. Gənclər təşkilatlarından da biri olan Miqrasiya Könülləri Gənclər Təşkilatı iyun ayında bu təşkilat 2 yaşını qeyd edəcək. Həmin təşkilatın keçən il ərzində olan fəaliyyəti barədə bir təqdimat xarakterli təqdimat olacaq və xüsusilə niyə biz bu tədbiri belə bir ictimai tədbir formasında elədik? Çünki bildiyiniz kimi keçən il ölkəmizdə Gənclər ili, könüllər ili kimi Cəmi Prezident müəyyən eləmişdi və könüllər ilində də ən aktiv cəmiyyətin təbəqəsindən biri olan gənclər idi. Bu prosesin ən aktiv iştirakçıları gənclər və könüllülər olmuşdu. Ona görə biz könüllər ili ərəfəsində də xüsusi olaraq Miqrasiya Könülləri Təşkilatı aktivlik göstərmişdi və həmçinin bu il çərçivəsində keçirilən tədbirlərə əlavə olaraq Miqrasiya Könülləri uzun müddətdir deməli, üzərində işlədikləri Miqrasiya könüllərinin himninin təqdimatı üçün bura toplaşmışıq və mən fürsətdən istifadə edib bu himnin ərsiyə gəlməsində gənclərə dəstək olan qonaqlara, hörmətli Eldar müəllimə, Qaya qrupuna və digər cəlb olunan şəxslərə bu prosesə qarşılıqsız könüllərə dəstək və aktiv iştirak etdikləri üçün minnətdarlığımızı bildiririk. Könüllülər bu il ərzində ümumi olaraq 16 layihə həyata keçirmişdi. Mən onu qısa qeyd edeyim. Bildiyiniz kimi ölkəmizdə gənclər siyasəti ümumən xüsusi olaraq könüllərə münasibət tamamilə fərqlidir. Bu da dövlət başçımızın, Cənab Prezidentin gənclərə verdiyi diqqətdən, qayğıdan irəli gələn bir məsələdir. Çünki həm onların təhsili, özünün inkişafı, idman, sağlamlıq istiqamətində mütəmadi tapşırıqlar verilir. Yəni yüzlərlə bəlkə mən deyərdim bu istiqamətli fərmanlar və sərəncamlar imzalanır. Cənab Prezident həm regionlara, həm ümumiyyətlə ictimai görüşlərində gəncləri həmişə önə çəkir, onlarla vaxt sərf edir, söhbət edir, tapşırıqlarını, tövsiyəsini verir. Ona görə də təsadüfi deyil ki, Azərbaycanda könüllər ili kimi elan edilən il ərzində də çox böyük bir dinamika biz müşahidə etmişdik və onu da nəzərə almalıyıq ki, könüllər ili pandemiya demək olar ki, şəraitində keçən bir il olmuşdur və mart ayından başlayaraq belə deyək, bütün ictimai tədbirlər ümumi olaraq məhdudiyyətlərlə yüklü bir olmuşdur və bu ildə, bu ildən irəli gələn problemlərə, çağırışlara uyğun könüllər aktiv səy göstərmişdir. Biz bunu xüsusilə miqrasiya könüllərinin fəaliyyətində daha yaxın müşahidə edə bilirik. Bu həm ölkəmizdə həssas kateqoriya saydığımız yaşı 65-dən yuxarı olan şəxslər, 50-liyi olan şəxslər, düzdür, bizim xidmət daha çox əcnəbilərlə işlədiyi üçün əcnəbi vətəndaşlarla bizim könüllülər təşkilatı da daha çox əcnəbi şəxslərə yönəlik layihələr həyata keçirir. Amma hesab edirəm, bu dönəmdə də kifayət qədər aktiv işləyə bildilər və həmçinin vətən müharibəsi dönəmində də bizim könüllərimiz bu prosesdə deməli, aktiv səy göstərdilər həm informasiya müharibəsində, sosial şəbəkələrdə, elektron resurslarda, həmçinin müəyyən sosial xarakterli tədbirlərin keçirilməsində çox aktiv iştirak etmişdilər. Ona görə mən bizim könüllərin fəaliyyəti barəndə çox danışmaq istəmirəm. İlkin olaraq istərdim bizim gündəliyimizə uyğun Miqrasiya Könüllər Təşkilatının rəhbəri Aydan xanıma sözü verək, o qısa bir təqdimat xarakterli fəaliyyət barədə fikirlərini paylaşsın. Daha sonra isə gündəlik üzrə növbəti mərhələyə keçərik. Ona görə mən dəvət edirəm Aydan xanımı təqdimatla çıxış etməsi üçün. Buyurun Aydan xanım. Hörmətli Vüsal müəllim, hörmətli Fərid müəllim və dəyərli tədbir iştirakçıları, hər birinizi salamlayıram. Bugün 2020-ci il üzrə Miqrasiya Könüllüsü İctimai Birliyi tərəfindən həyata keçirilən layihələrin yekun hesabatını sizə təqdim edirik. Miqrasiya Könüllüsü İctimai Birliyi
Dövlət Miqrasiya Xidmətinin təşəbbüsü ilə ilk dəfə olaraq 2 mart 2019-cu ildə Bakı Biznes Mərkəzində Miqrasiya Könüllüsü Sən Fətlisən layihəsinə qatılan 250 nəfərə yaxın gəncin iştirakı ilə baş tutmuşdur və tez bir zamanda 28 iyun 2019-cu ildə bir qrup aktiv gəncin iştirakı ilə Miqrasiya Könüllüsü İctimai Birliyi təsis olunmuşdur. Bildiyiniz kimi 2019-cu ilin dekabr ayında Cənab Prezident İlham Əliyev 2020-ci ili könüllər ilə elan etmişdir. Azərbaycan Respublikasında könüllər ilinin elan olunması könüllü şəxslərin fəaliyyətinə verilən dəyərin ən yüksək göstəricisi idi. Bu münasibətlə Dövlət Miqrasiya Xidmətinin rəisi Cənab Vüsal Hüseynov Miqrasiya Könüllüsü İctimai Birliyinin idarə heyəti ilə görüş təşkil etmiş və həmin görüşdə müxtəlif mövzuları öz ətrafında birləşdirən layihələr barədə geniş müzakirələr aparılmışdır və həmin tədbirdə Miqrasiya Könüllülərinin 2020-ci il üzrə baş tutacaq layihələrinin fəaliyyət planı təsdiq olunmuşdur. 2020-ci il üzrə Miqrasiya Könüllüsü İctimai Birliyi tərəfindən ümumilikdə 2500 gənci əhatə edən 48 layihə həyata keçirilmişdir. 2020-ci il üzrə Miqrasiya Könüllüsü İctimai Birliyinin 5 qrant layihəsi həyata keçirilmişdir. Həmin layihələr Azərbaycan Respublikasının Gənclər Fondunun maliyyə dəstəyi və Dövlət Miqrasiya Xidmətinin təşkilatı dəstəyi ilə həyata keçirilmişdir. Ümumilikdə 135 iştirakçı həmin layihələrdə iştirak etmiş və sertifikatla təltif olunmuşdur. Aprel ayından etibarən koronavirus pandemiyası ilə əlaqədar olaraq Miqrasiya Könüllüsü İctimai Birliyi ölkədə fəaliyyət göstərən Nazirlər Kabineti yanında operativ qərargahın tələb və təkliflərini rəhbər tutaraq bütün istiqamətlər üzrə görülən layihələri sosial izolasiya qaydalarına uyğun şəkildə onlayn platformalar üzərindən həyata keçirilmişdir. Ümumilikdə 25 onlayn layihə və 72 webinar həyata keçirilmişdir. Bu layihələr xüsusi karantin rejimi ilə əlaqədar olaraq gənclərin sahib olduqları asudə zamanın onların şəxsi inkişafları önündə səmərəli keçirilməsi məqsədilə həyata keçirilmişdir. Həmçinin miqrasiya könüllüləri tərəfindən ölkədə karantin rejiminin tətbiq olunduğu həssas bir dönəmdə 125 az təminatlı ailəyə ərzaq yardımı göstərilmişdir və həmçinin ölkədə səhhəti pisləşən miqrantlara fərdi qoruyucu vasitələrinin, tibbi ləvazimatların çatdırılmasına həyata keçirilmişlər. Miqrasiya Könüllüsü İctimai Birliyi tərəfindən pandemiya dövründə həyata keçirilən ən önəmli layihələr sırasında 15 iyun Milli Qurtuluş Günü münasibəti ilə həyata keçirilən Şərəfli Tariximiz adlı bədii interaktiv tədbir xüsusi yer tutur. Həmin tədbir Dövlət Miqrasiya Xidmətinin təşkilatı dəstəyi və Azərbaycan Respublikasının Gənclər Fondunun maliyyə dəstəyi ilə həyata keçirilmişdir. Digər önəmli layihəmiz isə mədəniyyət tariximizin önəmli günü olan 18 sentyabr Milli Musiqi gününə həsr olunmuş tədbirdir. Həmin tədbirdə müxtəlif Azərbaycanda fəaliyyət göstərən müxtəlif könüllü təşkilatları və hərəkatlarının nümayəndələri çıxış etmişdir. Miqrasiya könüllüləri nəinki yerli layihələrdə iştirak edirlər, həmçinin beynəlxalq arenada da könüllərimiz fəal iştirak edirlər. Belə ki, 2019-cu il çərçivəsində 7 miqrasiya könüllüsü Finlandiya, Litva, Almanya, Belçika, Yunanistan, Fransa və Türkiyədə həyata keçirilən 11 beynəlxalq layihədə iştirak hüququ qazanaraq beynəlxalq sertifikat əldə etmişlər. Miqrasiya könüllülərinin ən önəmli fəaliyyəti isə Vətən müharibəsi dövründə olmuşdur. Belə ki, Vətən müharibəsi zamanı Azərbaycan həqiqətlərini dünya ictimaiyyətinin diqqətinə çatdırmaq ən önəmli bir məsələ idi. Miqrasiya könüllüləri arxa cəbhədə gənclər arasında təşviqat xarakterli fəaliyyət aparmış, belə ki, WhatsApp onlayn tətbiqi üzərindən qruplar yaradılmış və Azərbaycanın haqlı mövqeyinin dünya ictimaiyyətinə çatdırılmasında çox önəmli rol olan məlumatlar həmin qruplar vasitəsilə gənclərə göndərilmişdir və beləliklə sosial platformalar üzərindən gənclərin aktiv fəaliyyəti nəticəsində ölkəmizin haqlı mövqeyinin dünya ictimaiyyətinə çatdırılmasında mühüm rol oynayan fəaliyyət tətbiq olunmuşdur. Və 5 dekabr Könüllülük Həftəsi çərçivəsində Azərbaycan Respublikasının Gənclər Fondu və Azərbaycan Könüllü Təşkilatları İttifaqının birgə təşkilatçılığı ilə həyata keçirilən Könüllülük Həftəsi çərçivəsində miqrasiya könüllüləri Fidan Səmədzadə, Rəvani Quliyeva və Ramal Məmmədov həm müharibə dövründə, həm də pandemiya dövründə aktiv fəaliyyət göstərdiklərinə görə ilin könüllüsü nominasiyası üzrə qalib elan edilmişdir. Həmçinin 33 nəfər fəal könüllü Azərbaycan Respublikasının Prezident Administrasiyasının Gənclər Sektoru və İdman Məsələləri Şöbəsinin rəisi Yusif Məmmədəliyev tərəfindən təşəkkürnamə ilə təltif olunmuşdur.
Ümumilikdə əsas məqsədi gənclərin təşəbbüslərinin stimullaşdırılması və artırılması istiqamətində işlər görən ictimai birlik öz ətrafında 3126 nəfər gənci birləşdirir. Və Miqrasiya Könüllüsü İctimai Birliyi sosial şəbəkələrdə rəsmi hesablar vasitəsilə təmsil olunur. Təşkilatın fəaliyyətinə dair bütün məlumatlar mütəmadi olaraq rəsmi sosial şəbəkə hesablarında yerləşdirilir. Hörmətli Vüsal müəllim, bizə göstərdiyiniz hörmətə görə, diqqətə görə sizə öz dərin minnətdarlığımızı bildiririk. Bizə qarşı olan etimadı biz hər zaman yüksək səviyyədə doğrulacaq. Hörmətli Fərid müəllim, biz daima diqqətdə saxladığınız üçün sizə təşəkkür edirik. Çox sağ olun Aydan. Əslində biz sizə təşəkkür edirik. Çünki siz öz vaxtınızı sərf edirsiniz, könüllülük qaydada bu məsələləri həyata keçirdirsiniz. Yəni, ictimai fayda, ictimai dəyər yaradırsınız. Yəni, əslində bizim etdiyimiz tövbə çox azdır. Digər bir tərəfdən mən qeyd etdiyim kimi, bu həmçinin bizim dövlət siyasətinin bir hissəsidir. Yəni, Cənab Prezidentin tapşırıqları, fərmanları, sərəncamları. Və Fərid müəllim də Cənab Prezidentin təşəbbüsü ilə yaradılmış həmin Gənclər Fondunun rəhbəridir və təqdimatdan da görünür ki, ilk günlərdən Gənclər Fondunun miqrasiya könüllüsünə, layihələrinə çox müsbət dəstək və yanaşması olub və o şəkillərdən gördüyümüz layihələrin də böyük əksəriyyəti Gənclər Fondu ilə sıx təmasda və əməkdaşlıq şəraitində həyata keçirilir. Biz də buna görə deməli Fərid müəllim sizə təşəkkürümüzü bildirirəm könüllülər adından, çünki daim təmasdadırlar. Miqrasiya könüllüləri həqiqətən, yəni 3000 nəfəri birləşdirən bir təşkilat artıq öz-özlüyündə bir qüvvədir, bir gənclərin bir birgə bir gücüdür. Girişdə yəqin onların ofislərini müşahidə edə bilərsiniz. Miqrasiya könüllüləri sağ tərəfdə. İndi pandemiya ilə bağlı təbii ki, çox biraz fəaliyyət məhdudlaşıb, amma ümumi olaraq kifayət qədər bir dinamik olan, bəzən biz geç saatlardan da işdən gedəndə mən görürəm ki, orada həmişə işıq yanır. Sonra soruşuram, deyirlər ki, uşaqların layihələri var, axşam deyir, ikinci növbə oxuyanlar dərsdən çıxırlar, gəlirlər oradan isə layihə yazırlar. Gözəl, biz bunları dəstəkləyirik. Ona görə mən istərdim sözü Fərid müəllimə verəm. Fərid müəllim, buyurun, siz də gənclərin üçün də böyük motivasiyadır. Çox sağ olun, təşəkkür edirəm. Hörmətli Vüsal müəllim, əziz bizim gənclərimiz, dəyərli media mənsubları, mən sizin hər birinizi Gənclər Fondu adından salamlayıram, sizin hər birinizi görməyə şadam. Mən ilk növbədə biz 2 fevral Milli Gənclər Günü ərəfəsində görüşürük. Bu münasibətlə mən istərdim bizim gənclərimizi, dostlarımızı təbrik edəm. Sizə ilk növbədə can sağlığı, bol-bol uğurlar və yeni, maraqlı, faydalı təcrübələr arz edəm. Əslində bu cür tədbirlər həm də bizim üçün, dövlət qurumları üçün bir növ əvvəlki ilə ötən ilə bir baxış xarakteri daşıyır və əslində 2020-ci il barədə Vüsal müəllim kifayət qədər geniş danışdı, eyni zamanda gənclər siyasəti aspektindən. Ümumilikdə götürsək 2020-ci il Azərbaycan tarixinə təbii ki, qızıl hərflərlə yazılan bir il kimi düşməklə yanaşı, həm də bizim gənclərin xüsusi fərqləndiyi, bütün xalqımızı qürurlandırdığı bir il kimi tarixə düşdü. Məlumdur ki, 2020-ci il dövlət başçısı tərəfindən könüllər ilə elan edilmişdir və il əslində bütün dünyada olduğu kimi ölkəmiz üçün də çox mürəkkəb başladı. Bütün dünyanın cənginə almış koronavirus pandemiyası təbii ki, ölkəmizdən də yan keçmədi və sevindirici aldır ki, elə ilin əvvəlində, birinci rübündə Cənab Prezidentin çağırışına cavab olaraq gənclərimiz, könüllərimiz bir araya toplaşdılar və dövlət tərəfindən pandemiya ilə mübarizə istiqamətində atılan addımlara töhfə vermək üçün fəaliyyəti keçdilər. Və bu fəaliyyət müddətində, ötən ilin martından ki, davam edən fəaliyyət müddətində ki, bu fəaliyyət hələ də bu gün də davam edir, minlərlə gəncimiz demək olar ki, bütün şəhər və rayonlarımızda ictimai maarifləndirmə işlərində, sosial həssas kateqoriyadan olan, xüsusilə də ağıl tənha yaşayan vətəndaşlarımızın dəstəklənməsi, gündəlik onlara dəstəyin verilməsi, onların ehtiyaclarının ödənilməsində sosial könüllüyə başladılar. Və təbii ki, miqrasiya könüllüləri də bu sırada öz fəallıqları ilə, öz əzimləri ilə, mübarizliyi ilə və fədakarlığı ilə seçilən gənclərdən idi. 2020-ci il həm də Vüsal müəllimin qeyd etdiyi kimi Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında şanlı ordumuzun qazandığı tarixi qələbə ilə tariximizdə qaldı, xalqımızın tarixində qaldı və bu qələbədə də gənclərin, könüllülərin rolu böyük idi. Bu rol həm ön cəhbədə idi, həm arxa cəhbədə, virtual məkanda, informasiya müharibəsində özünü bir üzə verirdi. Və elə bir müddət əvvəl dövlət başçısı Şuşadan da bəyan etdiyi kimi bu qələbənin qazanılmasında gənclərimiz böyük bir vəzifəni, böyük bir məsuliyyəti özlərinə götürdülər və bu missiyanı
kifayət qədər yüksək səviyyədə həyata keçirdilər. Mən istərdim gənclər siyasəti ilə məsul olan bir qrupun nümayəndəsi kimi sizin timsalınızda bütün Azərbaycan gəncliyinə 2020-ci ildəki fəaliyyətinə görə həm pandemiya ilə mübarizədə, eyni zamanda vətən müharibəsindəki fəaliyyətinizə görə bir daha təşəkkürümü bildirim, sizə uğurlar arz edim. Miqrasiya Könüllüləri Təşkilatı yarandığı ilk gündən öz fərqliliyi ilə, elə devizində olduğu kimi fərqliliyi ilə seçilən ictimai birliyi idi və əslində bir sirri də aça bilərəm ki, Miqrasiya Könüllüləri İctimai Birliyi yalnız benefisiar qismində deyil, eyni zamanda Gənclər Fondunun tərəfdaşı qismində bu il bir çox layihələrə, bir çox tədbirlərə imza atmışdı. Elə onların sırasında 15 iyun tarixində möhtəşəm tədbirin məhz ilə tərəfdaşlıq əsasında iki qurum arasında Miqrasiya Könüllüləri və Gənclər Fondu tərəfindən həyata keçirilmişdir. Miqrasiya Könüllüləri həmçinin Azərbaycan Könüllülər Təşkilatı İttifaqının da fəal üzvlərindəndir və bu çərçivədə də göstərdikləri fəaliyyətə görə mən sizə xüsusi təşəkkürümü bir daha isar edim. Və bir daha bildirmək istərdim ki, Miqrasiya Könüllüləri istər təşkilat olaraq, istər də təşkilatın üzvləri olaraq, dövlət başçısının tapşırığına uyğun olaraq Gənclər Fondu tərəfindən gənclərə göstərilən, təqdim olunan alətlərdən mütəmadi şəkildə istifadə edə bilərlər. Biz hər zaman sizinlə müzakirələr aparmaq, sizin təklif layihələrinizi və ideyalarınızı dəstəkləməyə hazırıq. Çünki Gənclər Fondu artıq yalnız innovativ ideyaların dəstəklənməsi deyil, eyni zamanda təhsil, məşğulluq, sahibkarlıq, beynəlxalq təmsilçilik, xaricdə təhsil sahələrində də proqramları həyata keçirir. Mən bir daha hər birinizi təbrik edirəm. Gözəl təqdimata görə Aydan xanım sizə təşəkkürümü bildirirəm. Doğrudan təqdimatdan da göründüyü kimi bir il ərzində mənim saydığım 150-dən çox layihə və tədbir keçirilmişdir. Bu böyük nailiyyətdir bir ictimai birlik üçün. Və Vüsal müəllim, təbii ki, sizə də təşəkkür edirik. Bu nailiyyətin arxasında böyük bir dəstək yanır ki, o gündəlik dəstəyi hər zaman biz könüllülərlə təmasda olanda da siz tərəfdən olduğunu hiss etdiklərini bildiriblər. Çox sağ olun, təşəkkür edirəm. Sağ olun.